Mən çox danışıram, sən də az-az danışırsan. Birini də gətirmişik, o da üstəlik danışacaq. Üç danışan olsa kim eşidəcək? Sən danışan, mən danışan yox. Mən ifalarımla göstərəm. Tutuquşudur. Ha, tutuquşunu hədiyə verdilər. Moto! Bəli, zahur bəllim! Ay, Moto! Bəli, zahur bəllim! Neyinirsən? Mənə baxmırsan, ya arxabı çevirmirsən, bəzi müqənlər kimi səndə. Səni... Qəfəsə darxıram, ürəyim partlayır! Niyə? Çıxmaq... Çıxın da, zahur bəllim! Çıxsan, qaçacaqsan. Moto, ay, Moto, arxasını çevirirək mənə. Niyə bu arxasını çevirir mənə bu başa düşəm? Küsmüşəm səndən, zahur bəllim! Niyə? Qəfəsdəyəm də, ürəyim sıxılır! Narahat olma. Bir an sonra müğənnilər gələcək, mən demədiyim sualları sən ola bilərsən. Yaxşı, Moto? Yaxşı. Moto? Sual. Da yaxşı, kəs. Dostlar, başlayaq bugünün gecəsinə. Bugün maraqlı bir efir sizlərə təqdim olunacaq. Aparcınız mən, Zaur Kamal. Ülviyənin sevgilisi gələcək bura. Cavan oğlan imiş. Şəkillər var, faklar var. Ülviyə Namazovanı tanıyırsan? Onun da bir qəşək görüntüləri var. O görüntüləri təqdim edəcəyik. Və o VR oyun olacaq. Onları yenə ata mindirəcəm. Bu dəfə düratı olacaq. Keçən dəfə qıratı idi. Dəyərli dostlarımız, bugün kimlərin ad günüdür? Geri gəlmişən onları da təbrik edirəm ayrı-ayrılıqda. Və buyurun, bizim WhatsApp nömrəsinə atanız, ananız, qaynana, qaynata o xüsusən olmalıdır. Nənə, baba, nə bilim, dayı, qohumlarınızdan, övladınızın bugün ad günüdürsə, bizim WhatsApp nömrəsində onun şəkilini göndərirsiniz. Kimlər təbrik edir, neçə yaşı tam olur, hökmən yazırsınız. İrəliyən dəqiqələrdə təbrik kimi onları xüsusən bizim efirdə təbrik edəcəyik. Bütün bunların hamısı bugünün efirində, həftən dördüncü günüdür, gözəl bir gün, çöldə payız havası. Amma bu hava heç də mənlik deyil, akşin. Bayaqki havan gözəl idi. Niyə belə elə bir tok vurub, ey səni? Yorğunam, Nəsə, medal istəyir, deyəsən. Medal. Dəvət edək, gözəl bir ifa və Ülviyə Namaz. O nəsə, ay Allah, bunu səni gətirdim, sakit ol. Arxanda çevirmirsən tamaşaçıya. Bugün yarıvı gətirəcəm bura. Aha. Canlı-canlı camatda. Gətirəm, məsə uzaqda. Onu sağır, Kamal. Biraz görüntü olacaq, o görüntüyə görə nə deyəcəksən. 300 neçə? Yenə başladı. 350 minlik bir şey var orada. Nə var? Qutudan çıxacaq. Sizə indi göstərim. Yarım deyirsən. O birinci məsələdir, o heç, o biraz sonra, bir yarım saada. Yenə mətər bastı, zahir. Burada niyə camat tərləyir? İməni sənin verilişində təhlükə. Niyə həyəcanlanır? Nə bilim, valla, bilmirəm. Məndə enerji var, mənfi enerjidir, yoxsa? Yox, mənfi deyiləsində xoş enerjidir, amma həyəcandır. Həyəcan olmalıdır. Papuqayı da götürüb gəmizə edəm. Motudur, motu. Motu, nəsə sualların olacaq irəliyən dəqiqələrdə. Daha sakit ol, yaxşı. İbrahim Borçalı gəlir, dostlar. Onun da nəğməsi proqramımıza bir rəng qatır. Xoş gəlmişsən, İbo. Səbəb olmadan, səhvim olmadan Niyə məndən çıxdım, getdim Səni dünyaya dəyişməzdim sən Dünyamı yıxdım, getdim Dedim sənə alma gülüm Məzlumun ahından Şikayət eylər səni Sevən Allahından Olmaz Olmaz, bir ürəkdə iki sevda olmaz, qalmaz O gözəllik sənə də qalmaz Fayda sənə verməz, sonra peşmançılığın bir gün Anlayarsan ki yerin dolmaz Olmaz, bir ürəkdə iki sevda olmaz, qalmaz O gözəllik sənə də qalmaz Fayda sənə verməz, sonra peşmançılığın bir gün Anlayarsan ki yerin dolmaz
gülerken canımı aldım gittim. Suya muhtaç bir gülü sanki otlara saldım gittim. Düşünmedin senin için keçen öz canından. Gün gelir tanımaz seni düz öter yanından. Olmaz, bir ürekte iki sevda olmaz, kalmaz. O güzellik sana da kalmaz. Fayda sana vermez sonra peşmançılığın bir gün. Anlayarsan ki yerin dolmaz. Olmaz, bir ürekte iki sevda olmaz, kalmaz. O güzellik sana da kalmaz. Fayda sana vermez sonra peşmançılığın bir gün. Anlayarsan ki yerin dolmaz. Bravo. Hoş gelmişsiniz. Hoş gördük. Hər birini salamlayıram, bütün millətimizi, elimizi, obamızı, sənətçilərimizi. O, nə idi adı? Totu. Motu, motu, ay motu. Sakit ol. Səs, ay motu. Akşindi. Zaur. Nə səsi çıxır onun? Tanıyıram deyir. Motu. Zauru el arasında sancan deyirlər. Akşinə nə deyirlər el arasında? Davakara? Davakar! Nəyin davasını eləyir bu yazıq? Hər şeyin! Niyə? Nə bilim? O niyə arxasını çevirib? Əyləş Akşin, xoş gəlmişsən qardaş. İşi böyütmüsən deyəsən. Mən verə bilmədiyim sualı motu verəcək. Bir şey deyim ki, Akşini mən laf yaxından tanıyıram. Bugün də bir məsələ oldu, məsələdən sonra yaxşı tanıdım, onu deyəcəm. İbo, xoş gəlmişsən İbrahim. Səni də tutmaq olmur, gah o tərəfdə, gah bu tərəfdə. Hara geçsək, elə sonunda sən yanıma gələcək. Gələ, falın yaxşıdır. Sağ ol, elə məhrəlimdən öncə elə verişlərə çıxmamışdım, elə ilk veriş ürəyimdən. Yaman mahnılar yazmışsan. Dedim, şərli olsun da mən həmişə ilk dəfə sizin verişə çıxıram. İnşallah, növbəti. Can sağlığı bütün bu kollektivə. Ayrı Bey, sizin kollektivə sağ ol deyirəm və gözəl dostlarla da görüşdüm bir yerdə. Çoxdan meyxana da demirsən. Belə eləyəcək, qəşək bir qafiyyə tutacaqsan, meyxana Ülvi xam da oxuyacaq bütün şəm mahnıları. Bunu hazırlayaq. Bir şey deyim. Bugün Akşinin atası ömründə efirə çıxmayana da bugün efirə çıxacaq. Akşin bir qırğın elədi ki, Zaur bunu etmə. Zaur bunu etmə, amma kişi də həmişə narahatdır. Deyir, Zaur, sənə də baxanda, efirdə baxıram, sənin üstüvə də gəlirlər, onda pis oluram. Bir də Akşinin haqqında deyir, nəsə deyəndə pis oluram, narahat oluram, təzyiqim qalxır. Onun bir neçə deyəcəkləri olacaq, bir az sonra studiyaya gələcək. Amma indi nə edirik? İndi... Hara? Gəl. Yalandan 200 kvadrat evdə, yalandan 2 otaqlı evdir. Gəl görün bura, mənə də yox da. Mikrofon da verin, dostlar. Sən keç... Qırat xoşlusən, sonra dürat. Ata minmisən? Ata belə bir iki dəfə. Qoqablokum sonu. Sən o vaxt uzun qulağa minərdin. Yox. Eşitdiyimə görə demirsən ki, bəxtim açılsın. Hə, yox. Çıxart yaxşı, biraz tez eləyək. Durdan, yıxılaram onunla. Yox da bilmirəm, nəcə işsən. Gəl, kömək eləyəcəm. Ay Allah, uyum. Çıxart, çıxart çox hündürdü, onunla yıxılarsaqsan. Hündürlükdən qorxursan. Tut, yaxşı, hələ. Gəl, qardaş. Zar, qurbam, Diana. Bir dəqiqə. Ölüb eləyərəm, evlərim qalar ortalıqda. Bax, gözünü açdın, gözünü bağladın, gözünün problem olar. Gözünü açıq qoya, yaxşı. Zar, mamam deyib, bura çıxma, qurbanım mən düşünürsün. Maman haradan bilirdi, bura çıxacaqsan? Baxıb ki, o günlə şəbnəm qamul. Hazırlayaq. Heç istifadə etmirsən, ey, bu, sən istifadə eləmirsən? Hazırlayırıq. Bu, belə gedir elə. Bu, elə bir ki, arabadır. Ya da at hesab elə. At. Onun üstə minmisən, çapırsan. Uşaqlar hazırdır. Problem nə oldu? Açır. At gəlmir.
O kadar tuttum o günkü, belim ağırdı. Yox, mən çəkimazlıq, yox, mən hiç ne olacak. Neçə kilo olsan? Kuzası ağırları kaldırsam bura, mən neyim axı? Hüngüller kaldırsam. Aha, at yoksa da. Belim kırıldı, kurtar bunu saxlaya, bir an düş aşağı, təzədən çıxaracaqsan. Alınmır. Hazırdır, çıxın. Aha, başlayır buradan. Kurbanım, yavaş. Özünüzü takın, başınızı bir aşağı elin. Saçımı dağıtmadı, pürçöz. Aha. Oy, ay Allah, zar bırak, kurbanım, zar diyorum bir dakika. Bir dakika, bir dakika, heç ne, gözde bir dakika. Eşim tutsun, al, gözümden düşür. Tut, sen tut günə, gözünden düşmez. Ya bir dakika, gel. Bu indən başlayayım Esmeyə, onu düzelt. Kenan, sen gel köməyə elə. Abi, gel bu taraftan, bu taraftan, bir, sen o taraftan. Oy, hareket ettim, gel, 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 gel. Başladı, aha. Ay mama, kurbam yok. Samaliyottu bu. Anam. Bir an dön. Ay Allah, oy, ölüm, ölüm. Kurbanım, bu haradı bura? Ay mama, ay mama, ay mama. Göydə samaliyotlar var. Sağa sola bak da, sağa sola bak. Bakıram, bir bakmağa baktım, göylərdir. Ay zar, kurbanım burada saxla, kurbanım saxla. Sor diyorum. Get, ay, ne, tane saxla. Kurbanım saxla. Zar kurbanım, aaa! Sakla kurbanım, sakla. Hara gedirsin? Ay, sakla kurbanım. Ömürlükten korkursan? Aaa! Dayaş diz, diz. Hala hiç gitmemişsin hala. Allah haqqı, göğün başında mı zar? Ne başında? Ağzından ne töküldü? Ağzından kafet var idi. Neydi o düştü ağzından? Valeriyan koymuştu. Valeriyan koymuştu. Dayaş, gel eyleme bunu akşam. Ay baba. Ya yıkarsın şu an. Dur, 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 dur. Yaxşı qorxutmayın. Da yaxşı, yaxşı, yaxşı saxlayın. Düş, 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 yaxşı, düş. Düş da, düş. Ay xanım, göz çıxart gözündən. Elə qorxuludu. Aferin, nə doxuyur? Qorxudu, əlbəttə qoqaq gözün görünətdi. Əsri, İbrahim gəl bura. Gəl bura. Gəl görə bir necə olur. Ay daşın varsa daşın çıxacaq. Gel görə bir də yoxlayaq elə bilə. Mən onda duran varam. Sən qorxaq oğlan dövsən. Harda getdi öldü zaurun verilişində. Lazımdır. Ay ondan adam ölər. Akşin gəl bura. Sən mənim canım gəl. Sən mənim canım deyirəm. Yox burada heç bir. Kesin dəfə mən də yoxladım. Bir dənə gəl. 2 dəqiqə. 2 dəqiqəlik gəl burada. 2 dəqiqəlik. 2 dəqiqəlik gəl. Orada nə var ki? Bir dənə bax yenə. Yoxsun. Uşaq dövsən axı. Bir dənə gəl. Gəl bir. Bir dənə bax elə sirkələməyəcəklər sən. Narahat olma. Çıx bura. Sen qorx, onu çok da sirkeləməyin. Verin, vallahi sirkeləmə, sirkeləmə. Bir dənə bax, bir dənə bax o həyəcanı yaşa. Həyəcanı yaşa bir dənə. Çıxartma, akşin gözünü də yuma, gözünü yuma problem olar. Sıx biraz, görüm nədir. Aha, başladı. Nə var burada, bu da gözlüyor. Akşin özü də güclü oğlandı. Hələ, yaxşıdır. Yaxşıdır. Ne yaxşıdır? Ne görürsən Akşin? Ha? Ne görürsən? Saxlaş. Ne? Ne görürsən? Yıxmayın çok da. Akşin haradasın onu deyim mənə. Ha? Dənizdə, dənizdə. Dənizdəyəm. Dənizdəsən? Elə... Yavaşdır da mı? Qorxuludur ki. Hoşuma geldi. Aha, düşmeyecek. Bu programın sonuna kadar bunun üstünden düşmeyecek. Eladır, biraz güt, sürat ver, sürat. Akşi doğrudan heç nə yoxdur. Aha, bundan mənim stresimi bu çıxardar, eladır. Doğrudan. Ne güzeldir, bundan almaq lazımdır. Ne görürsən Akşi, haranı görürsən? Hardasan, hardasan? Dənizin üstündə. A, qorxmur bu. O qışqırtısına, bağırtısına bax bunun. O da yaxşına bax. Akşin, sənə zaval yoxdur. Təhlükə var deyəsən. Harda? Qoy bir də yuxarı çıxsın laf indiriyə. Aa, Akşin doğrudan. Buna bax. Laf təhlükəli işdir. Mən yıxmaq istəyirsə, hadi. Qısara var dostlar. Akşina, afərin, alqışlayaq Akşina. Hamı, bravo. Yeganə oğul qorxmadı.
canlı-canlı meyxana olacaq bugün. Akşin Fatih və gözəl nəğmələr təqdim olunacaq. Amma qısa aramız var, dostlar. Nə aradı? Bu sponsorlaqda 200 dəqiqə. Arada deyil, 2 dəqiqədən sonra yəni qaydacaq proqramımızı elə qaldığı yerdən davam etdirəcəyik. Təşəkkürümüzü Metaka bildirək. Metak bəzən xırda detallar böyük problemlər yaradır. Xüsusi sponsordur Metak. Su sistemləri və istilik sistemlərinin quraşdırılması zamanı aldığımız detallara mütləq şəkildə fikir verməliyik. Birləşmələrdən dəmir, yivli qəti şəkildə yol verilməzdir. Çünki sabah çox ciddi problemlər yaranacaq. Üstəlik quraşdırmaları sistemi divar içi olanda. Mütləq şəkildə plastiklərin içindəki yivli birləşmələri latun başlı olmaqla yanaşı, həm də möhkəm konstruksiyaya malik olmalıdır. Metak istehsalı bütün plastik yivli birləşmələr latundandır. Metakdan yaxşı elə metakdır. Slavyanka suları. Slavyanka Azərbaycanın ilk qazılıb qablaşdırılmış mineral sifrə suyudur. 2004-cü ildən bəri Gədəbəy dağlarında sap bulaqlardan toplanan sulardan əldə olunur. Və Zəhmət kəndində, mən getdim olanları olduğu kimi sizə çəkib göstərirəm. Çünki insan içdiyi suyun tərkibini bilməlidir. Birbaşa dağ suyu, bulaq suyu və evinizə, ofisinizə sifariş edə bilərsiniz. Ulduz 21-21'ə zəng çalaraq elə günü sabahdan evinizdə bu sudan olsun. Süfrələrin bəzəyi bu cürə limonatlar, bu cürə sular olsun. Duşesi, tərxunu var və bundan limonu var, üzümü var. Əla sudur, Slavyankadan başqasını tanımıram. VİP Ekosonsuluq Mərkəzi. VİP Ekosonsuluq Mərkəzində Elnuray Mustafayeva çalışır və bugün müstəqil Azərbaycan elə bir inkişaf səviyyəsindədir ki, əhalinin hər sosial probleminin həlli var. Bu problemlərdən biri də ailələrin dağılmasına səbəb olan sonsuzluqdur. Bugün ölkəmizdə sonsuzluğa son deyəcək mərkəzlərdən biri elə VİP Ekosonsuluq Mərkəzidir. Elnuray xanım söylür ki, əgər övlad olmursa, bunu problemə çevirməyin, buna görə ailəni dağıtmayın, gəlin özünüzü bir müayinə edək, müalicə edərik və tezliklə övlada sahib ola bilərsiniz. Həkimlə əlaqə nömrələri efirdədir. 055-617-2040, 055-636-2040-dır. Dostlar, bütün Azərbaycan bölgələrindən, Rusiyadan da baxırlar, İrandan da baxırlar, Gürcüstandan da baxırlar, Türkiyədən yaşlı nənələr olur, babalar olur. Onlar, dünən, bax, bunu gördüm, bundan yola çıxaraq edirəm. Məsələn, İbrahimin oxuduğu bir mahnı və yaxud Akşinin və yaxud da elə Ülviyə xanım oxuduğu mahnıların sədaları altında əgər nənə oynayırsa, nəvə gizdin bunu çəkir. Bizə göndərir, yəni onu ekrana veririk. Bizim efirə baxa-baxa oynadığı yerdə çəkirsiniz nənəni, babanı, bizə göndərirsiniz WhatsApp nömrəsinə. Ən yaxşısını seçəcəyik. Əgər İbrahimin mahnısına oynayan nənə-baba olsa, İbrahim hədiyə verəcək. Sənin mahnıva oynayan olsa, sən verəcək. Akşinin hansısa bir ifasına, hansısa bir nənə-baba əl qaldırıb oynasa, ona hədiyə verəcəyəm. Bax, sözümüz sözdür. Baxırsınız, əcəb eləyirsiniz, bunu edək. Bu yerdə nə olacaq? Bugün deyəcək. Moto. Ay, Moto. Arxanı niyə çevirmirsən? Tamaşaçılara bax da, rəhmət. Bəli, bəli. Axşin yarım oxuyacaq. Nə oxuyacaq? Yenə fırlattı. Yarım mahlısını oxuyacaq. Axşin ölürəm bu mahlı üçün. Oxumayacaq deyir. Yarım bugün oxumayacaq. Adı nədir? Motuş? Moto. Moto. Moto, hansı başqa? Bunu oxumayacaq. Başqa nə istəyirsən? Barama! Nə? Barama! Hamısını əzbər bilir. Barama o mahnı da var. Məndən yaxşı bilir. Mən aparcı illərim bu moto. Bugün mənə hədiyə elədilər. Dedi, Zaur, sən baxıram son günlər iynəli suallar vermirsən. Moto qəşəh verir o sualları. Suallarım... Bəli. Yaxşı mahnıları oxumayacaq. Bəlkə cibində buğda ola. Nə deyir? Mən başa düşən bir amma. Bəlkə Akşinin cibində buğda olsun. Akşinin cibində buğda var. Onu at qabağına. Buğda... O Akşin. Akşin cibində buğda efirə gəlir. Ay, Moto. Nə düşünsün də aca baxı. Açsan. Var mı? Sən niyə arxanı çevirmirsən? Ay, Moto. Küçmüşəm, mən salmışız kafəsə. Moto, qoy səni cəmaat görsün. Fırran sən mənim canım. Motonun pişalkaları yanıb. Fırran, Moto, fırran, fırran. Bax, fırran. Dəymə belə. Fırran. Dəymə belə. Yenə də. Aha, yenə fırrandı. Elə, sənin elə o cürə... Elə o cürə qal. Heç ekrana baxan günün olmasın. Gəlin bir gözəl... Canlı-canlı. Hə, nə deyir? Şair nə deyir? Buyur, Akşin.
Ayır bir de hemşe hidmet eyle Herden beni verişe davet eyle Kardeşimsen yakşı müşayet eyle Ben dediğim kumar kumar Ben dediğim kumar kumar Ayır bir de öz yeri var Ben dediğim kumar kumar Kuşak çınarlar şahit oldu sansan qoşa çınarla xeyir qazanmısan sən demək ki bəhərsizdir çınar demək ki bəhərsizdir çınar biz oxuyarıq xumar xumar biz oxuyarıq xumar xumar Toxuyubdi, gəzib qızıl gülləri qoxuyubdi Onu Pərviz Türkanlan oxuyubdi Ses bir ayrı repertuar Ses bir ayrı repertuar Mən dediyim xumar xumar Seçman sənə yer, hər vahran olur Aşık seneye divanen olur Sen şan seneye pervanen olur Aşık seneye divanen olur Deli ol seneye haincin olur Dökülün derbine sevincin olur Sarma ol seneye armanın olur Dolanın başına vurmanın olur Sen şan seneye pervanen olur Aşık seneye Yanmışdı qəsdinə Demirsən mi dəyər xanın şəslinə O aparatın bir də çıxma üstünə Ürək bulanmaz ad tutar Ürək bulanmaz ad tutar Biz deyərik xumar xumar Müşayətən öz yeri var Ay gəzir məndən aralı Yürəm olub yaralı Gəzir məndən aralı Yürəm olub yaralı Bilir sevirəm, ondan ötü ölürəm Bahır gülür üzümə, naz eləyi bilirəm Özü də bilir sevirəm, ondan ötü ölürəm Bahır gülür üzümə, naz eləyi bilirəm Ey candı bu qız, mənə dərmandı bu qız Divanədir, məni çox dağdı bu qız Candı bu qız, mənə dərmandı bu qız Divanədir, məni çox dağdı bu qız Sən də özvü görsədəcəksən İbo, sən də özvü görsədəcəksən Çoxsu dedi sənəti tərk edəcəksən Rəsiyyət oyna necə gedəcəksən Bağlandı təyyarə qatar Bağlandı təyyarə qatar Neçə yerlərə geçsən Neçə yerlər geçsən
Qədrini biz bilsəydimiz obamızın Unutmaq olarmı borçanımızı hey! Unutmaq olarmı Qarabağımızı Yeşil yerlər geçsək Yeşil yerlər geçsək Sonunda tərk etsək Əziz qardaşım, gəl ol girən mənim ürək sirdaşım Birdən olacaq mənim 50 yaşım Zaur gəlir xumar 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 Milləti istəyəndi Biz tərəfdə elə hamı deyəndi Fərqi yoxdur məkan diyar Fərqi yoxdur məkan diyar İstəyərik xumar xumar İlk bahar gelincə Könüllə dilər gəldi Ervanələr işinə Ömürlər gülər gəldi Güzel bir şik bahar Dodağında gülüş var Üzülüm katar Kaynar günüm var Turnalar göre gel Güzel bir şik bahar Dodağında gülüş var Üzülüm katar Kaynar günüm var Turnalar göre gel Sen kimi görüp fərəhlənmirsən Yerli maşın yanımda yekələnmirsən Meyxananı sən məndən öyrənmirsən Zaur indi gəlir bura Və gülər dura dura Axı sənətmi məni ilə bölmədin Amma axırını gətirə bilmədin Dəs kesim sənə hər bazar Dəs kesim sənə hər bazar Ay biri var qəlbimdə mənimdir yandı Biri var qəlbimdə mənimdir yandı O mənimdir yandı, mənimdir yandı O mənimdir yandı, mənimdir yandı Mən o gözlə İstəklərə çatmışsan Görməmişəm donanlı yubatmışsan İndi motu ilə şov yaratmışsan Bəs necə oldu qıçıl açar Bəs necə oldu qıfıl açar Hayır, benim öz yeri var İstəyirik xumar xumar Çox sağ olun, deyilir artıq Zəziyyət çəkin Çox sağ olun, deyin razıyım, əziyyət çəkin Təşəkkürlər İndi Zaurna Nə? Ay, ay, Moto, bəsdir, imkan verir iş aparaq Moto Danış, yaxşı, de Sual verməsin, sual belli Nə istəyirsən? Sual vermək Ver Uluya necə sən, uluya
Ulya necəsən? Yaxşıyam, sən necəsən? Eləmək ki, adını mı qoyum, Ulya, yox. Yaxşıyam, təz evinə bax köçürsən. Təz evimə inşallah 10-15 gün. Moto, 2 otaqlı evi 200 kvadratla sırayım. Hə, 2 otaqlı deyil. Deyir, 200 neçə kvadratdır? Kim alıb o evi sənə? Nə təri? Kim alıb o evi sənə? Xalq, narod, Azərbaycanda toylarda oxumuşam, əziyyətimdən qazanmışam. Ay, moto, şübhəm var. Xeyirli olsun, can sağlığıyla. Sağ ol, ay, moto. Aparda mən uçum da orada. Harada? O yekə evdə uçum da o başa bu başa. Ay, moto, üçüncü mərtəbədir, çox qalxabilməzsən. Moto, sakit ol. Akşin, hey sevislənirsən ki, mən sənətə niyə ara verdim? Ara verməsəydim, indi hardaydım? Yo, hər bir şeyin bir hikməti var da. O, ara verəndə hərdən ayıra bilirsən dostu düşməni. Kimlər daha yaxın olur, kimlər uzaqlaşır. Hərdən ara vermək lazımdır. Vermək. Bayaq təbrikləri dedik, indi təbriklər gedir, görürsünüz. Göndərdiniz, kimin ad günüdür, biz də təbrik eləyək o adamları. O vaxt belə bir mahnı var idi. Haram olsun. Kimə haram olsun? Akşin. Əhdini pozanları, haqqıdananları. Aha. Elə adamlar olub həyatında, ətrafında? Əlbəttə, hər bir insan həyatında olur. Şəkillərdə gülən qadın. Bəs həyatda biz kişilər necə etməliyik ki, doğrudan da qadınların üzü gülsün? Onun bir yolu var? Mən misalsın, öz düşüncəmə görə, qadınlara bahalı evlər, maşınlar, filanlar nə qədər alsaq da kişi olaraq. Amma onların qəlbində o sarayları qurmayınca, onların üzü heç vaxt gülməyəcək. Onlar hamısı görüntü olacaq. Gələk onun birinci qəlbində qurasan o villanın sarayı, ondan sonra o xoşbəxtlik tapar. Səni ümumiyyətlə tanımayanlar deyilər, Akşin çox özündən razıdır. Çox yekəxanadır. Doğrudan belədir, Akşin? Yox, yekəxana yox. O özgüvən başqa bir şeydir. Özündən razısan ama? Özündən razıdırım, Allahdan razıyam. Sənə bir ağ kağız versələr, ora yazacağın ilk söz nə olar, Akşin? Allah. Mənə kömək ol. Elə onun adını çəkmək hər şey deməkdir. Baxır, görə, nə istəyən Allahdan? Ya, istəməsək də o bizim qəlbimizdəkini bilir, müşkürlərimizi bilir, hər dərdimizi bilir. O deyir, bir kəlmə Allahdır, kifayət eləyir. İbrahim, tənha olanda nə düşünürsən? Tənha olanda həyatın bir kino olduğunu düşünür və hamımız gəlib öz rolumuzu oynayıb çıxıb gedirik. Bunu nə vaxtdan fikirləşdin? Acımı yaşayandan sonra. Acımı yaşayandan sonra. Sən danışırsan, tüklərim ürpəşir. Tamam. Yəni, bilirsən ki, Allah hərəyə bir vaxt vədə verir, bu vaxtı vədə yaşayır. Yəni, insan sözü hamımız yaxşı bilirsiniz ki, unutqandır Quranda. Biz unuduruq, həyatda qonaq olduğumuzdur, amma baxırsan ki, bugün var, yanındakı sabah yoxdur. Rəhim Rəhimli ondan bir həftə qabaq məndən danışmışdı, hadisət o məni yığmamışdı. Dedi, İbo, sən ilə görüb sən unutmaq istəyirəm. Bütün vaxtın yoxdur. Yəni, indi sabah. Nə olacağını heç kim bilmir. Ona görə hər günün qədrini bilmək, dostluğun qədrini bilmək, qohumluğun qədrini bilmək. Hərdən deyirsən, bu güc məndə hardandı, bu necə mən səbir etdim, necə dözdüm, necə bu yüküm altından? Valla, mənə onu çox deyirlər. Səyyəd Əlizadə, Aslan rəhmətdir. Gəlir, deyir, İbo, sən daşsan, nətər döz, mən anama dözənmirəm. Allah dərd verəndə... Səbir də verir. Bəlkə nəyə görəsə verir ki, dalda xanımım var, qızım var, bilmirəm, verir. Hər nə hisslənirsəm, çox uşaqlı olaydı. Uşaqların çox olaydı. Valla... Amma itki-itkidir. İtki-itkidir. O, mən o sözlə barışmıram. Bir dən deyirlər ki, qoy bir uşaq olsun, onu unut, o yalan söhbətdir. O, sən həmişə içində hər gün, hər an, hər saniyə yaşayıb. Bu həyatda nə ilə barışmırsan, nə ilə də barışmayacaqsan, İbrahim? Bu həyatda, valla, talihim bu işinlə barışmıram. Kimsə deyir, nə biləm, həyatdır, belə olur, amma mən yan deyirəm ki, niyə belə oldu da? Acıqlısan biraz, ha? Acıqlıyam, çox. Həm də ki, biraz soyuqqanlı olmuşam. Mənə birdən yoldaşım deyir, bu qədər olmadı, o qədər soyuqqanlı olmuşam ki, hər şeyə qarşı. Ata, anan sağdır? Atam yox, anam sağdır. Allah ömür versin. Deyirlər ki, valideyn ümumiyyətlə itkisi o tamam başqa, amma övlad itkisi onun yükü tamam başqa. Valla onu heç kimi göstərməsin, onu yaşayan bilər. Allah bütün şəhidlərimizə rəhmət eləsin, Allah. Oğullar nə qaldı, İbrahim?
onun xoş xasiyyəti, onun gülər üzü, onun vətənə bağlılığı, çox vətənpərvər olmağı. Geyim, əşya evdə saxladınız hər yoxsa? Şey, hər şey durur. Hər şey durur. Bəli. Səndə böyük ürək var qardaş. Hər dəfə açırsan o paltarı geyimi. Hər hansı bir əşyasını taxmısan mı? Ya boyun bağını, ya da qol bağını? Elə mən çox gündəlik geyindiyim əşyalar olan əşyası. Paltarları, kostyumlar, pencək. Kostyum yox, başqa cins zat. Bu dəqiqə geyindiyiniz onu? Bu dəqiqə geyindiyim onun cinsidir. Allah rəhmət eləsin. Sağ ol. İşte, Təzi bu yeni mahnıyı yazanda dedim, elə mən 3-4 ildir mahnı zat yazmıram, köhnələr oxuyurdum. Dedim, elə onu oxuyanda ürəyimdə deyəcəm ki, ruhu məni bağışlasın, bir şəhəm mahnı çıxartdım, bu mənim işimdir, neyim? Təzə bir mahnı gətirdim sənə verişin ama. Başın sağ olsun. Allah anana, Allah uzun ömür can sağlığı versin. Mən ümumiyyətlə həmişə demişəm ki, evdə ağsaqqal ağı bir çək varsa, o evdə min bərəkət də var. Mən bayaq elan etdim, yenə də WhatsApp nömrəsini xayiş edəm, ekrana gətirəsiz və bu dostların hansının mahnısı sümüyünüzə düşürsə, nənə baba ekran qarşısında oynayırsa, ya İbrahimin, ya Ülviyanın, ya da Akşinin onlardan bir hədiyə verəcəyəm. İrəliyən dəqiqələrdə o görüntü, video görüntünü bizə göndərəcəksinizsə də tez bir zamanda efirə ekrana gətirəcəyik. İbrahim, nə oxuyacaqsan? Biz səndən gözəl bir ifa istəyərdik. Yeni ifalarından biridir. Vaxt yeni, var da. Yeni mənim neçə ildir aranjmanım dedi bu, gəl bu yeni mahnı ilə Elşad Mirzəyev sağ olsun məni ruha gətdi. Mən də bir gənclər üçün səndən ayrılmaram. Buyurun, gəlsin ifa, təqdim edək. Səndən ayrılmaram, səndən doymaram. Bir dəqiqə bir anda gözümdən qoymaram. Gözümden doymaram senden ayrılmaram.
Təşəkkürlər. Ölviyə, bəyləri bilirəm, xanımlar da ümumiyyətlə bu sferada parlamağı, ulduz olmağı üçün nə lazımdır? Kömək? İndiki zamanda... Aha. Valla, indiki zamanda o qədər səsi olan gözəl müğənilər var, heç üzdə deyirlər. Səsi olmayanlar çoxdur. Yəni, onu deyim. Mikrofon yaxın tutun. Səsi olmayanlar daha çoxdur indi, tanınanlardan yəni söhbət gedir. Mən deyərdim ki, pul. Pul? Bəli. Bir də yaxşı adam lazımdır. Bəli, sponsor əlbəttə ki, olmamış olmaz ki. Bu bəyə də lazımdır xanımada da? Mən yox, xanımı nəzərdə tutdum. Bəy də baxır hansı bəyədə. Nəzər bəyə hansı? Bəylər var, onlara lazımdır. Elə adam pul deməkdir, pul adam deməkdir. Mikrofona, İbrahim. Deyir, pul bir adam, elə adam pul deməkdir, pul adam deməkdir. Hay, sağ ol. Bəylərə də lazımdır. Kimə ümumiyyətlə həsəd aparmısan indiyə qədər? Oxumağa görə. Xaricə getmə, buralardan danış. Yox, mən oxumağa görə həmişə mənim ən sevdiyim xanəndəmiz Zeynara xanım. Həmişə onu, hə, mən yəni çox sevirəm o xanımı. İstər ləyaqətinin, nə bilim, davranışın, istər də sənətin. Akşin, sən kimə həsəd aparırsan meyxanaçılardan? Gözəl deyir. Yox, gözəl deyənlər çoxdur. Yəni, birinin alın desəm düz olmaz. Niyə? Xoşladığın. Hə, yəni, yaxşı deyənlər. Zövqümlə çoxdur bir neçə adam var. Çox demə, birini de mənə. Allah rəhmət eləsin. Məsələn, Vüqar Biləzəri. Rəhmətliləri demə, Allah rəhmət eləsin. Sağları. Sağlardan. Ürəyin yoxdur, qardaş, deyil də. Yox, fikirləşirəm ki, ədalətli qərar olsun. Ədalətli qərar. Sən indi nə qədər bilmirsən, kimi qoşdursan. Mən ola bilər kiminsə şəxsən bəyənmərəm belə, amma sənətə həqiqətən üstündür. Nətər bəyənmirsən sənət üstündür. İnsan kimi yəni bəyənmirəm. Yox, misal üçün də. Mən insanlıqından danışmıram, onsu da ikisi bir yerdə çox az hallarda olur. Sən meyxanaçı, bəyəndiyin meyxana ifaçısı. O sözləri motu götür günə, sən iynədən uzaq dur. Motu ver suallarını. Motu da sən dediyin. Motu. Ver suallarını. Motu. Karşım Fatih'e istəyirəm, sual verin, zar bəllim. Ver. Keçən dəfə ifrə gələndə hələ əzilmiş deyə yadınızdadır. Aha, lazımdır, aha. Mən pilləmi və quşlar deyim. Quşlar... Bağ eləmişdi onda. Aha. İtman zalında göy bilmirəm, bilirəm. Bax, lazım idi, de, cavab ver. Zalda olub deyir. Motu zalda olmayıb, mən dedim axı, o restoranda dava düşmüşdü, bizim restoranda. Motu, hardan bilirsən zalda olub, kim deyib sənə? Mən üçüncü mərtəbə ilə uçurdum, gördüm. Olub. Bax, sənə lazım, sabah yazıcaqlar ki, idman zalına dava eləyib. Lazımdır, zar danış. O bir sizin sualı ver, Motu. Sənlikdir. Təzə obyekt açıb, zar bəllim. Açılışa hazırlaşır, hardandı bu pul onda. Aha. Adı bunun, dadı başqasınındır, Motu deyəsən. Motu, Zavru çağırmışam. Biri gün. Biri gün. Hə, birisi gün restoranımızda. Sən də aparacaq orada, buraxacaq mı, çıxarsan, Motu? Motu, mən də oradayam, Motu. Hə, Motu, gəlmək istəyirsən, gəl. Nə qədər desən, buğda var orada. Mən istədiyim yerə gəlirəm, soruşmuram, girəm. Motu, başqa sualım var, yenə bir. O nə yadı sualım ki, qardaşın niyə qabağa aparmır? Qardaş, onunla qəşəyə oxuyur. Aa, kimin qardaşı? Mən deyirəm, mən deyirəm. Hə, sən də bir ondan ona keçsən, bundan buna keçirsən. Ay, Motu, valla o sualı mənə bir çoxları verir. Bəli, mən bacım da, qardaşım da neçə illərdir. Bir gün çağıraq üçün də bir yerdə. Çağıraq, bəli. Ay, Motu, səni dərdə düş. Nələr bilirsən sən? Gözəl ifaçıdır, Azərbaycan müsabiqəsinin üç günə qədər bəli gəlmiş. Uçuram, tez-tez onu oxuduğu yerlərdən uçuram. Sadəcə olaraq biraz, yəni... Motu, sən məncə, bu hörmətsizlik eləmə. Özlərində işləmə. Arxavı çevirmə tamaşaçıya, belə dur. Onsuz o yenə çönəcək. Sizə baxıram da danışanda. Ha, yenə çönəcək. Motu, başqa bir sual ver. Sual bir dənə də ver də, kəsici sual olsun. Hara durmaşırsan? Hoppa! Hara uçursan? Bir sual da ver başqa. Uçma yer var, hara uçur. Elə sənin yerin qəfəsini bıraxsam, çox yerlərə uçarsan. Sağ bəllim. Bəli. Bir dənə xaişim var, Ulyadan nə olar, qoyun eləyim da. Yenə Ulya, nə olur be? Ulya nə olar, mən aparda Rusiyaya, Rusiyada danışa bilim. Nədir o? Rusiyada danış görüm, nə bilirsən, Rusiyada. Danış... Az bilirəm, izahar məllim, daha net. Daha net, privet. Bu da elədir, bu da sənin gücündədir. Gəl Ulyaya bura görüm. Bilirsən Rusiyada sən? Elə belə, salam, sağ ol. Nə tərəm, böbdən yaxın. Ulyada danış. Mən təkrar eləyim. Hə? Aha, denə axşamınız xeyir. Bir dəqiqə, sakit ol. Moşla pazla komitsiya. Aha, gördün. Deyir ki, deyir ki, tavlar tanış olmaq. Ha, bilir, yox. Denə axşamınız xeyir olsun. Bu o mahnı Rusiyada olan Azərbaycanlılara həsr olunur. Oo, sən hara getdin? Dobry veçer. Deyən sakit ol, Motu. Deyən Motu, sakit ol. De görüm. Deyən sakit ol, İbrahimdən soruşur. De, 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 de. Dobry veçer, bunu bilirəm. Eta pesni... Bu mahnı... V России, кто живет?
Bunlar. Bilmirəm, dur qardaş. Gəlsin gözəl bir ifa. Elə o mahnını oturma, oturma. Bunu qeyd edeyim ki, bayaq qeyd eləməmişdim. İlk oxuduğum mahnı mən təşəkkür edirəm Məhərrəm Astaralıya. Eşq mələyim sən ona məxsus idi. Bu kimin idi? Bu İran mahnısıdır. Möhsün Abdullahiya məxsusdur. Yaxşı ki bilirsən. Kimdən oxuyursan. Keçən dəfə qırğın edirdi, barışdırdım. İsrail müəllimlə. Hələ onu deyirlər, inanırsan. Yenə də barışdırdım. İcazə vermişim, halallıq verməmişim. Nə qəşəng sözdür. Hə. Görək nənə kimin mahnısına əl qaldırıb oynayıb. Belə bir rubrikamız var. Dostlar, bu hər gün olacaq. Bizim WhatsApp nömrəsini bayaq efirin öncəsi göstərirəm. Deyirəm ki, bu WhatsApp nömrəsinə ki, Allah bütün nənələrə, babalara, Allah Taala gözəl gün qismət etsin. Sevincindən o insanlar əgər evdə baxırlarsa, əl qaldırıb oynayırlarsa, nəvələr və ya da elə oğulları çəksin, bizə göndərsin. Kimin mahnısına oynayıbsa, ondan hədiyyə alıb verəcəm həmin o nənəyə, babaya. Nənədir, babadır. Baxaq görək kimdir? Kimin mahnısını oynayıb? Aha, verək. Aydındır, aydındır. Akşin, 4 nəfər restoranına o ailədən gələcəklər sənin. Pulsuz, filansız. Gözüm üstə yerləri var. Bax, nənənin adını da götürün. Bu qız bütün mikrofonlarımızı sındırdı. Səhərdən 4 dəfə. Bayaq birini də sındırdın. Hamısı... Haqqıma girir. Valla, mən... 4 nəfəri qəbul edəcəksən restoranında. Gözüm üstə, başım üstə. Həmin ailədən 4 nəfəri nəvə ilə özü də gəlsin. İnşallah, nənə, gəlin qonağımız olarsınız orada, mən oxuyarım, oynayarsınız. Yəni, pul para verməyəcək, yiyəcəksiniz, içəcəksiniz pulsuz. Çünki Akşinin ifa elədi, mahnıya oynayıblar. Qısaramız var, dostlar. Qısaradan sonra qaydarıq stüdyamıza. Kövrəlmə, İbo. Sözlər sənə apardı uzaqlara. Necə? Akşin gözəl oxuyub təbii. Gedərəm deyəndə elə dedi adam ağla başını buradan çıxar gedə. Hərdən elə fikirə düşürsən, hə? Hə, valla, heç kim tanımadığı bir yerə gedərsən. Bir yerə gedərsən. Ailən var, səni sevənlər var, heç yerə getmə. İdədən ətir veririk sizə. Gözəl ətirlər, xanımlar, bəylər üçün nəzərə tutulub. Qalıcı iyisi var, onu o cürə istifadə edərsiniz. Və harasa gedəndə belə hansısa tədbirə və yaxud toya vurun bu ətirdən. İdə Azərbaycan brendidir. Və dəyərli dostlarımız, yenə də nənələrimiz göndərib, əl qaldırıb oynayıblar. Bunu hər dəfə, hər gün rubrikamızda edəcəyik. Bir nənəni də ekranlara gətiririk. Görək, hardan, heç bilmirik hardan gəlib, amma qəşəng oynayırlar. Baxaq, görüntünü təqdim edək. Bir hədiyə göndərəcəksən bu xanıma. Yəqin nənədir, oğul evləndirib, nəvəsi var, cavan nənədir. Sonra o bir şeyə baxaq, burada ailə də deyirlər. Nənə, baba oynayır nəvə ilə bir yerdə, baxaq o görüntüyə də. Keçid edək. Demə ki, bəhərsizdir sinar Demə ki, bəhərsizdir sinar Biz oxuyarız xumar xumar Biz oxuyarız xumar xumar Bu da yenə sənin mahnı va. İkimizindir, bu şərhli ducu. Hə, burada səndə. Hər hənizdən bir ətir. Yaxşı. Sizdən, sizdən. Yaxşı. Verdiyim ətir yox, başqa ətir verəcəksiniz. Həm də 4 nəfəriyə yemək. Amma özün gəlirsən, 4 nəfəriyə
Dostlar, mən sponsorlardan məlumata keçid edim, gecikdirmədən. Bizə havadarlıq etdiyinə görə sponsorlara təşəkkürlər. Metak şirkəti. Dəyərli dostlarımız, bəzən xırda detallar böyük problemlər yaradır. Su sistemləri və istilik sistemlərinin quraşdırılması zamanı aldığımız detallara hökmən fikir verməliyik. Birləşmələrdə dəmir yivli qəti şəkildə yol verilməzdir. Çünki sabah çox ciddi problemlər yaranacaq. Üstəgəl də quraşdırılma sistemi divar içi olsa, mütləq şəkildə plastiklərin içindəki yivli birləşmələri latundan başlıq olma yanaşı həm də möhkəm konstruksiyaya malik olmalıdır. Metak istehsalı bütün plastik yivli birləşmələr latundandır. Metakdan yaxşısı elə metakdır. Slavyanka suları Gədəbəyin dağlarında şırşır bulaqlardan toplanılır və birbaşa Azərbaycanın bütün bölgələrinə tırlarla gəlir. Günə yox, həftəyə 18-20 tır gəlir və siz də dağ suyu içmək istəyirsinizsə, Slavyanka suyunu içmək istəyirsinizsə, bu dəqiqə Ulduz 21-21-ə zəng çalın, sabah evinizə gətirsinlər o sulardan. Limonad çeşidləri də var, tərxunu, üzümü, limonu, əla sularda duşesi var, Slavyanka isləsi sudur. VIP Ekosonsuluq Mərkəzinə təşəkkürlər. Bugün müstəqil Azərbaycan elə bir inkişaf səviyyəsindədir ki, əhalinin hər sosial probleminin həlli var. Bu problemlərdən yaxa qutarmaq üçün Elnurə xanım Mustafayevanın yanına gəlin. Gəlin, özünüzü bir müayinə edin. Müalicə tezliklə övlada sahib olarsınız. Yuxarıda Allah, yerdə də bu gözəl həkimin sayəsində inşallah evinizdən körpə hənirtisi, qığıltısı gələr. Təşəkkürlər sponsorlara bizə havadarlıq etdiklərinə görə. Tez-tez deyirsən, ay redaktor, danışmalıyam axı, vaxt azalır. Hə? Gəlişə görə minnətdaram. Necə, xoşunuza gəldi veriliş? Çox gözəl. Çox gözəl. Var olasınız. Və siz təbii ki, gecəmizə bir gözəllik verdiniz. Sabah bundan da yaxşısı olacaq dostlar. Sabaha qədər Delonda salamat qalın.